Salaməsiz əziz dostlar, tanımalar və izləyicilər. Bu videoda mən sizə ingilis dilini tez bir zamanda necə öyrənməyin yolunu göstərəcəm. Birinci bizə Kindle lazımdır. Kindle Amazon. Siz bunu bu ya da elektron kitab. Ya siz bunu ala bilərsiniz Maxyz-dan və başqa cür-bəcür saytlardan. Yəni mən Amazon-dan almışam, Amerikadan gətirilib. E, Kindle, Kindle yəni elektron kitabdır, yəni çox yəqin bilmirsiniz, görmüsüz. Və burada e, mənə çox hal-hazırda mən məsəl üçün Tao Seneca oxuram. Çox da pulsuzdur. Pulsuz skaça atəmədim. Mə özü pulsuzdur. E, mənim çox xoştağının bir çox xoşda dığın bir entrepreneur bunu yazıb. Mən məsəl üçün kitab oxuyuram. Və kitab oxuyuram, oxuyuram və mənə bir söz çox gəribə gəlir. Məsələn, slippery. Slippery nə deməydi? Başam üstünə. Back. Və çıxır. Gördüyünüz kimi, bunun Oxford, yəni hər dəfə sözə lazım deyil açmaq, ə, açmaq bir tərcüməçini və ora baxmaq sizə hazır burada çıxır bunun mənası, yəni ingiliscə çıxır. Bu mən bilən bura rus və türk ə, yəni tərcüməçilər də yükləmə oldu. Hazırda məndə ikidə ingilis tərcüməsi var. Ə, bunu biz yəni Vikipediya-dan da baxa bilərik. Ə, yəni görə bilərsiniz ki, burada çıxır bəzi-bəzi fərqlər Vikipediya-nı. Hazırda internetə qoşuldu. Ona görə ə, ə, başqa maraqlı ə, Funksiyalardan biri də, məsəl üçün sözü seçirik. Mən alırdım Kindle İngilis dilindədir, amma Kindle Rus dilində, Türk dilində, yəni yəni Kindle olmasın, My Pocket olsun, elektron kitab olsun elə mə ola bilər. Burda bu sözü seçdikdən sonra, yəni üstünə basdıqdan sonra more düyməsini basıb yələk, daha da ətraflı bizə çıxır bu highlight, yəni ki, highlightı basanda gördüyünüz kimi bu söz ə, yəni biraz qaralanır və başqa də təzə dəfə oxuyanda siz bunu gedə-gedə baxa bilərsiniz, a, mən məsəl üçün bu sözü bilmirdim. İndi isə bu söz nə deməkdir axı? Və çox guman kişənadı bilməyəcək o sözü. Ona görə yəni nəsə. OK. OK, belə göstərəm. Eee tərcümə Və burada siz ru ingilis dilini və seçdiyiniz dilə. Ha məndə bu rus dildir. Məsəl üçün. Yəni bilmirəm dəqiqliyi nəkdirədir. Amma yəni pis deyil. Yəni bir söz tərcümə edə biləcək, məsələn, məsəl rus dilinə və ya başqa sözə. Hal-hazırda məndə Kindle-ın cəmi üstündə ingilis dilidir. Oxford tərcüməçisi var amma düşünürəm siz başqa tərcümələri də bura yükləyə bilərsiniz. Qiyməti qiymətini siz dəqiqləşdirə bilərsiniz Max Yazdan çünki elektron kitablar bir-birindən pa yəni fərqlənirlər. Əgər istəyirsinizsə mən bu elektron kitaba bir ə, review çəkə bilərəm, bir baxış çəkə bilərəm, bütün funksiyalarını, bütün bunun eee yəni tərəflərini. Çünki mən düşürəm ki, həqiqətən çox gözəldir bu elektron kitab və ıı, çox da lazımlı, yəni hər dəlanda funksiyası çoxdur. İnternetə daxil olurlar əslində. YouTube-a da daxil olurlar, amma gözə <laughs> baxmaq olmaz, amma şəkil, yəni düşürəm olar, yəni hər yerə. Belə əziz dostlar, ümid edirəm sizə xoşunuza gəldi bu video ə deməyəcəm ki paylaşın çünki paylaşım yoxdur mən həyatımda cəmi bir neçə video, maksimum 10 dənə video paylaşmışam. Like qoymaq istəsənsiz, xoşunuza gəlsə, komment yazmısınız, like-dan daha da dəyəli deməyəcəm. Və istəyisə yəni Kindle-a review gözləyirsiniz. Demirəm ki çəcəcəm, deyirəm gözləyirsiniz. Yaxşı, təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, özünüz yaxşı baxın.